بسم الله الرحمن الرحيم. ألف لام را تلك آيات الكتاب المبين. إنا أنزلناه قرآنا عربيا لعلكم تعقلون. نحن نقص عليك أحسن القصص بما أوحينا إليك هذا القرآن وإن كنت من قبله لمن الغافلين. Rollarda Mahmud Pakniyat, Ketayun Riyahi, Mustafa Zamani, Cefer Dehkan, Abbas Emiri ve başkaları. Senaryo müellifi Ferecullah Selahşur. Kuruluş operatör Nasir Kavusi. Ressam Ferhat Elizade Ahi. Ses operatörü Ahmet Emiri. Bestekar Peyman Yezdani. Ses rejisörü Rıza Nermizade. İstihsal müdürü Muhammed Sadık Azin. Prodüser ve rejisör Ferecullah Selahşur. Hazreti Yusuf. Kenara çekilin. Çekilin. Biraz gel, gelin, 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 yakın gelin. Biz ambara hücum edip keşiçileri öldürdük ve bacardığımız kadar buğda müsaade eledik. Ama Yuzarsif gelen kimi her şey mahvoldu. Bizimkilerin çoxu öldürüldü ve yaralandı. Ben özüm de dövüşte yaralandım. Bu az sayda askerlerle geri çekilmeye mecbur oldum. Vay olsun sana Padyamon. Eğer Yuzarsif gelmeseydi ve sen salamat kayıtmasaydın bile, arkayın ol ki Ahnatun intikam almak için bu mevbedi başımıza aşıracaktı. Ele indi de bu cür eleyecek. Şüphesiz birazdan Ahnatun'un ordusu buna hücum eleyecek. İndi ne yiyecek? Senin ahmağlığının cerimesini nece verecek? Mükavimet göstermeliyik. Amunun kudreti az değil. Hansı kuvveyle? Elə bu cemaatla. Eğer bunları seferber eleyip ellerine silah versey məbədi yaxşı müdafiye edecekler. Bunlar hərbi kuvve değiller.
Kiçicik hədədən belə qorxub qaçacaqlar. Bir dəstə ac, döyüş görməmiş adamın vuruşmağa gücü olar. Çarəmiz yoxdur, müqavimət göstərməliyik. Özümüzü xilas eləməliyik. Sən özünü xilas eləməyi düşünürsən, məbədi yox. İndi məbəd sənin axmaq hərəkətinə görə təhlükədədir. Mən məbədi necə xilas eləyəcəyimi çox yaxşı bilirəm. Amma sənin üçün bir iş görə bilməyəcəyim. Deyin, mənim kəcavəmi hazırlasınlar. Neynəmək istəyirsiniz? Qoşun gəlməmiş, qan tökülməmişdən əvvəl Axnatundan üzrxahlıq edib bu məsələyə son qoymaq istəyirəm. Sənin məni və məbədi düşmənə təslim eləməyinə icazə verməyəcəm. Padiyamun, sən neynirsən? Qulaq as, elə indidən əmr vermək və məbədi müdafiə eləmək mənim öhdəmdədir. Sən Salih Mahu, mən deyənə kimi gözləyəcəksən. Bunlar istəyirlər ki, bizi bugünkü qırğının müqəssiri kimi Yuzarsifin əsgərlərinə təhvil versinlər. Onların bizlə neynəyəcəyi də məlum məsələdir. Alix Mahunu öz otağında həbs eləyin. Kim onu azad eləmək fikrinə düşsə, öldürün. Neynirsən, Padiyamun? Axı o baş kahin Alix Mahudur. Heç kimin ondan işi yoxdur. Əgər cəmaatı səfərbər eləyib məbədi xilas eləməyə həmkarlıq eləsəz, məbəd xilas olandan sonra o da xilas olacaq. Düzdür, bu müqavimət axmaqlıq olsa da, onunla həmkarlıq eləyin. Aparın. Söz verdiniz ki, cəmaatı silahlandırmağa kömək eləyəcəksiniz. Mərasim otağında heç kim qalmasın. Bu baş kahinin əmridir. Onun dediklərini eləyin. Hökmdarımın əmri ilə yeni səmavi dinin əsasının qoyulması, bütpərəstliyin ləğv olunması hər yerdə elan olundu. Bu neçə gündə bizə dəfələrlə müqavimət göstərdilər və Amunun tərəfdarlarından çoxu həbs olundu. Misrin əzizi cənab Yuzarsif daxil olur. Sizə nə olub, cənab Yuzarsif? Niyə belə həyəcanlısınız? Bugün Padiyamunun başçılığı ilə məbədin əskərləri tipsin ambarlarına hücum eləyib, onlarla insanı öldürüb, yaralayıb, sonra da qaçıblar. Ambarlara od vurmaq istəyəndə biz onların qarşısını aldıq. Sizin özünüzə zərər vurmayıblar ki? Cismimə zərər vurmayıblar, amma bu faciə ruhumu bərk narahat elədi. Gör, məbəd işinə yerə çatdırıb ki, günün günorta çağı buğda ambarlarına və mənim əskərlərimə hücum eləyirlər. Cənab hökmdar, heç şübhəsiz ki, bu hadisənin səbəbkarları cəzalanacaqlar. Amun məbədinin kahinləri törətdikləri azğınlığın cavabını alacaqlar. Horemhop, qulaq as. Mən sizə Amunun məbədini ələ keçirməyinizi, Amunun mücəssəməsini yerli dibli məhv eləməyinizi əmr eləyirəm. Kahinləri məbəddən çıxarıb məbədi bağlayın. Cinayətin əsl səbəbkarlarını tapıb cəzalandırmalıyıq. Baş üstə, əmriniz tezliklə yerinə yetiriləcək. Xanım, hara? Yenə hara gedirsiniz? Burada qalmağa hövsələm yoxdur. Bilmək istəyirəm, Yusif qalib gələcək ya yox? Bu müharibə Misirin tanrıları ilə Yusifin Allahının müharibəsidir. Hansının qalib gələcəyini görmək istəyirəm. Hərçənd ki, mən nəticəni bilirəm. Öz tanrılarınızı müdafiə eləyin. Öz atababalarınızın dininin müdafiəsinə qalxın. Tanrılar təhlükədədir. Məbəd sizi qarşılayır.
Amunun qonağı olun. Gəlin və ləzzətli yeməklərdən aparın. Gəlin. İcazə verməyin. Gəlin. İcazə verməyin ki, Amunun neçə min illər boyu davam edən ayini Yuzarsifin arabalarının tapdağı altında qalsın. Gəlin, buyurun. Öz atababalarınızın dinini qoruyun. Təhcə öz kahinlərinin və işçilərinin qarını doyurmaqla məşğul olan, öz ardıcılarının xeyrinə heç bir iş görməyən Tanrı bizim nəyimizə lazımdır? Düz deyir, nəyimizə lazımdır? Sən kafir olmusan, Yuzarsif sizin hamınızı kafir eləyib. Bəli, mən Tanrı amına kafir olmuşam və onu müdafiə eləmək üçün də heç bir iş görməyəcəm. Buyurun, buyurun keçin, içəri keçin. Bəli, amunu o kəslər müdafiə eləməlidirlər ki, neçə illərdə amun onların qarını doyurur. Keçin içəri. Amunun evi sizi qarşılamaq üçün həmişə hazırdır, keçin. Nə oldu, xanım, nə oldu? Heç, heç. Bir hadisə mənim yadıma düşdü. Burada oturmağa yer var. Xanım. Xanım, sizə nə oldu? Niyə ağlayırsınız? Keçən günlərim yadıma düşdü. Yuzarsifin Allahına and olsun ki, Yuzarsif bu günlərini bilirdi. Mən şahid idim. Bir gün Yuzarsif Putifar üçün Misirin gələcəyi barədə bir kitab oxuyurdu. O kitabda yazılmışdı ki, elə bir gün gələcək ki, varlılarla kasıbların arasındakı fərq götürüləcək. Amuna sitayiş eləyən olmayacaq. Yuzarsif deyirdi ki, bu iş bir səmavi, ilahi elçinin vasitəsilə həyata keçəcək. Mən bugün həmin səmavi, ilahi elçini aydın görürəm. Təəccüblüdür. Görəsən, Yuzarsif bütün bunları hardan bilirmiş? Aydındır, o Allahın peyğəmbəridir. Xanım, siz məbədi himayə eləmək üçün getməyəcəksiniz? Məyər bir vaxtlar siz Amunun məbədinin ilahəsi deyildiniz? Yuzarsifin əleyhinə çıxmaq istəyən məbədi? Nuş olsun! Hamınıza nuş olsun! Siz Amunun geniş süfrəsinin qonağısınız! Hamınız xoş gəlmisiniz! Bizim nəyimiz varsa, Amundan da. Unutmayın, Amun bizim ulularımızın qədim tanrısıdır. Biz birləşib Amunu düşmənlərindən qoruyacağıq. Hamınıza nuş olsun. Amunun çörəyi sizə nuş olsun. Yeyin və Amuna şükür eləyin. Lənət olsun Amunhotepə! Lənət olsun Amunhotepə! Lənət olsun Yuzarsifə! Lənət olsun Yuzarsifə! Biz döyüşə hazırıq. Biz döyüşə hazırıq. Əgər Yuzarsifin cürəti varsa, məbədə sarı addım atsın. Əgər cürəti varsa, addım atsın. Bizim əcdadlarımız min ildi ki, Amunun yolunda canlarını verib, başlarından keçiblər. Biz onların davamçıları, varisləriyik. Amunun yolunda canını verənləri sonsuz əbədi dünyada Amun qorusun. Buyurun, nuş eləyin. Nuş olsun. Amunun süfrəsindən nuş eləyin. Amunun düşmənlərinə lənət oxuyun. Lənət olsun Amunun düşmənlərinə. Ölüm olsun Yuzarsifə. Lənət olsun. Bir xarici, bir yad elli çoban nə üçün bizim əcdadlarımızın məmləkətinə yeni din gətirməlidir? Nə üçün? Misir məmləkətinin hökmdarı Axnatun Yuzarsifin oyuncağına çevrilib. O, Amunun dininə xəyanət edib, kafir olub, onları öldürməliyik. Amun məbədinin və Misirin qədim adətlərinin dayaq olun, onları qoruyun. Ölüm olsun Yuzarsifə! Ölüm olsun Yuzarsifə! Ölüm olsun Amunun düşmənlərinə! Ölüm olsun Amunun düşmənlərinə! Ölüm olsun! Ölüm olsun Yuzarsifə! Ölüm olsun Yuzarsifə! Amunun düşmənlərinə ölüm olsun! Ölüm olsun! Amunun məbədinin
məbədi öz tərəfdarlarının pənah yeridir. İçəri keçin, içəri keçin. Amunun məbədində qıtlığa yer yoxdur. İçəri keçin, keçin içəri. Amun öz tərəfdarlarına və qonaqlarına xoş gəldin deyir. İçəri keçin, Amunun ləzzətli yeməklərindən axarım. Zavallı Amun. Onun sizin kimi dostlara ehtiyacı var. Keçin, özünə tərəfdar. Onu düşmənin qarşısında himayə eləyin. Tanrıların tanrısı Amun sizdən kömək istəyir. Onu bir kənanlı qoyunu taranın qarşısında himayə eləyin. Amunu himayə eləyin. Amunu düşmənlərin qarşısında himayə eləyin. Bu ne? Həmin qoyun otaran 12 ildir ki böhran içində olan Misir məmləkətinə Fironlardan yaxşı rəhbərlik eləyir. Amma siz 3000 illik bütpərəslik dininin məbəd kahinləri indi gəlib dilənçi kökünə düşmüşsüz. Qoca qarı, başından böyük danışma, boş-boş danışma. Neçə il əvvəl siz kahinlər mənim süfrəmdən qalan artıqları yeyirdiniz. Xufudan soruş, sizə Züleyxanın kim olduğunu desin. Züleyxa? Putifarın arvadı? Əsgərlərin ayaq səsləridir. Deyəsən, onlar məbədi müsadirə eləmək üçün gəlirlər. Onların başçıları Yuzarsif deyil ki. Yox, mən onların qarşısında Horemhopu görürəm. Bu Kəxnatunun qoşunudur. Məbədlə vuruşmaq üçün gəlirlər. Gidək, gidək, gəl. Horemhop heç bir halda onlara rəhm eləməyəcək. Allah məbədin sakinlərinə rəhm eləsin. Gəlin burdan uzaqlaşaq. Görək məbədi müftəxor kahinləri Horemhopun qarşısında nə yiyəcəklər. Gəlin gedək. Gedək xanım. Axnatunun ordusu gəlir. Horemhopun başçılığı ilə Axnatunun qoşunu gəlir. Silah götürün. Silah götürün. Məbədi himayə eləyin. Məbədi qoruyun. Məbədin müdafiəsinə qalxın. Qapıları bağlayın. Qapıları bağlayın. Qapıları bağlayın. Qapıları bağlayın, Amunu müdafiə eləyin. Hazırsız? Bəli, cənab. Hazırsız?
Hökümdar Akhnatun'un emri. Misir ordusunun başçısı Horemheb. Sen məbədi müsadirə eləyib Tanrı Amun'u məhv eləməyə məmur edilmişsən. Bundan sonra Amun'a istəyiş eləmək cinayət hesab olunur və bunun ağır cəzası var. Misir cəmaatının rəsmi dini təkallahlıq dinidir. Bu dinin mənsubları İbrahim Peyğəmbərin ardıcıllarındandır. Nə qədər ki biz məcbur olub qapını qırmamışıq, gəlin özünüz açın və təslim olun. Nə olub Horemheb? Sən ki Misirin böyük tanrısı Amun'un ardıcıllarından idin. Sən ki bizim himayəmizlə Misirin ordusuna başçı təyin olunmuşsan. İndi niyə hamını ayaq altına qoyursan? Mənim üçün Akhnatun yeryüzündə bütün tanrıların canişinidir. Mən onu Pərverdigar Akhnatun adlandırıram. Əvvəlcə Akhnatunun əmri, sonra göydəki Allahın əmri. Mən öldürmək fikrində deyiləm. Əgər məni bu işə məcbur eləsən, mən bunu eləyəcəm. Döyüşçülərim tanrıların hörmətini hifz eləyib, məbədi müdafiə eləyəcəklər. Və sizə içəri girməyə heç vaxt imkan verməyəcəklər. Cənab Akhnatun mənə əmr eləyib ki, əgər məcbur olmasam, kobudluq eləməyim və bacardıqca nahaq qan tökməyim. Mən sizdən təslim olmağınızı istəyirəm. Günahsız insan qanının məbəd ətrafındakı küçələrə tökülməyinə razılıq verməyin. Məbədin müqəddəs hərəminə hörmətsizlik, tanrıların lənətinə və Amun'un qəzəbinə səbəb olacaq. Heç kimin Amun'a hörmətsizlik eləməyə ixtiyarı yoxdur. Qulaq asın. Horemheb'in rəhmi və insafı yoxdur. Mən onun xabirlər və sumerlərlə döyüşünü görmüşəm. Onun insanları necə ürəklə qırdığını görmüşəm. Nə danışırsan, nə boşboğazlıq edirsən, nə üçün cəmaatı qorxudursan. Horemheb heç bir qələt eləyə bilməz. Padyamunun əsgərləri sizi və məbədi müdafiə eləyəcəklər. Heç kimin Amun'a hörmətsizlik eləməyə haqqı yoxdur. Ümidvaram ki, sülh eləyəcəklər. Yoxsa özlərini qırğına verərlər. Qazanları hazırlayın. Əsgərlərini buradan apar Horemheb. Ox atanlar! Başlarını çıxaran kimi vurun! Tökün! Vurun! Çəkin! Vurun! Vurun!
Aşağı! Ardımca! Gücünüzle bir de! Eğer evvelden teslim olsaydın ve benim askerlerimi öldürüp yaralamasaydın belki de sağ kalardın. Ama daha bağışlamağın yeri yoktu. Öyle sen de askerlerin kimi gebereceksen. Padyamını öldürdüler! Padyamını öldürdüler! Padyamını öldürdüler! Padyamını öldürdüler! Padyamını öldürdüler! Padyamını öldürdüler. Sakin olun, sakin olun, heyecanlanmayın. Sakin olun, korkmayın. Sakin olun.
Bu işi təkcə cənab Alix Mahu həll eləyə bilər. Onda gedək, onu azad eləyək. Gedək! Məbədin içində olan şəxslərə xəbərdarlıq eləyirəm. Nə qədər ki, mənim əskərlərim hücum eləməyiblər, oranı tərk eləyib, təslim olun. Hamını qırıb biçəcəklər, bizi də öldürəcəklər. Bura gəlib tutacaqlar, hamını öldürəcəklər. Padyamun, Padyamunu öldürdülər. Padyamun, Horenhopun əli ilə öldürüldü. Əgər eşitmirsiniz, məbəd mühafizəsiz qalıb. Biz məğlub olmuşuq, məğlub olmuşuq. Baş kahini azad eləyin, bəlkə o bir iş görə bildi. Padyamunu öldürdülər. Əgər eşitmirsiniz, çəkilin, qapını açın. Bədbəxt olduq, zəlil olduq. Əgər indi məbədi tərk eləməsəz, özünüzü təhlükəyə atmış olacaqsınız. Əgər hücum əmri versəm, heç kim aman verilməyəcək. Dayanın, getməyin! Hara gedirsiniz? Hamını müdafiə eləyin! Getməyin! Dayanın! Dayanın! Hara gedirsiniz? Dayanın! Dayanın! Amunun müdafiəsinə qalxın! Gördüyüm bu aciz mənzərə heç də Amunun əzəmətindən xəbər vermir. Cənab Alix Mahu təslim olmaq istəyir. Mən gəlmişəm sizdən, fürsət istəyəm. Fürsətiniz qalmayıb, təslim olmalısınız. Biz təslim olmaq istəyirik. Əgər cənab Horemhov məşvərətçinin icazə versə, onda biz də məbədi tərk eləməyə hazırıq. Cənab Alix Mahunun hörməti xatirinə gözləyə bilərik.
Uca Amun o qədər yüksəkdədir ki, düşmənlərinin əlinin ona çatması mümkün deyil. Amunun düşmənlərinin necə heyrətlənəcəyini görəcəksiniz. Nə oldu? Möhlət istəyiblər. Təslim olmaq fikrindədirlər. Alex Mahu çox hiləgər və zirək adamdır. Ona fitnə törətmək üçün fürsət vermək olmaz. Yaralıları aparın. Cəsədləri aparın. O büt mütləq sındırılmalıdır. Yox, biz icazə verməyəcəyik. Bizi kobud rəftar eləməyə məcbur eləməyin. Mən Amunu sındıracam. Qoy hamı bilsin ki, daşdan düzəldilmiş büt sitayişə layiq deyil. Amunu qəzəbləndirməyin. O sizdən intiqam alacaq. Siz bizə görə narahat olmayın. Təki bizdən intiqam alan elə Amun olsun. Amunun yanından kənara çəkilin. Yox, mən icazə verməyəcəyəm. Siz Amuna yaxınlaşmamalısınız. Sizin Amuna hörmətsizlik eləməyə haqqınız yoxdur. Cənab, mənim qəzəbimə düçar olmamış kənara çəkilin. Kənara çəkilin! Amunun lənətə olsun sizə. Amunun qəzəbinə düçar olasınız. Sizə lənət eləsin. Amunun qəzəbinə düşər olasız. Amun yoxdur. Amun yoxdur? Amun yoxdur. Amuna nə olub? Amun, tanrılar tanrısı, göylərə, öz həqiqi yerinə, məqamına ucaldı ki, münasib vaxtda yerə qayıdıb, öz qatı düşmənlərindən intiqam alsın. Amun göylərə ucaldı, intiqam alacaq. Amun düşmənlərindən intiqam alacaq. İntiqamımız alacaq. Misirin uca tanrısı Amun qeybə çəkildi və tezliklə öz qisasını almaq üçün qayıdacaq. Qayıdacaq, intiqam alacaq. Biz Amuna hücum etməməliydik. Amun bizdən dəhşətli intiqam alacaq. Mən arxayınam ki, Amun elə buralardadır. Buradan heç yerə çıxarılmayıb.
Amun göyə çəkildi, yoxsa yerin altına girdi? Cənab Horemhop, bunları Zavirə zindanına aparın ki, sonra mühakimə olunacaqlar. Lənət olsun Amuna! Lənət olsun sənə Dalih Mahu! Siz bizi min illərdir ki, aldadırsınız! Necə imkan verirsiniz ki, siz ağızlarına gələni desinlər? Necə? Alix Mahu'ya dediyi sözlərə bax! Bugün bayram keçirmək və şəhəri bəzəmək lazımdır. Mən bu günü Allahın dininin bütpərəsliyə qələbəsi günü bilirəm. Bu qələbə münasibəti ilə Allahın Peyğəmbərini təbrik edirəm. Cənab Horemhopa da təşəkkürümü bildirirəm. Eşitmişəm ki, bu hadisədə olduqca tədbir və hünərlə davranmışsınız. Afərin. Əmr eləyirəm ki, bugündən sarayların və məbədlərin üzərində yazılan Amun adı silinib, onun yerinə Atun, yəni Vahid Allahın Misir dilindəki adı həkk olunsun. Əmr eləyirəm ki, Alix Mahu və tərəfdarları ömürlərini axıra dək zindanda keçirsinlər. Əgər biz qan tökmək tərəfdarı olsaydıq, elə bugün onların həyatına son qoyardıq. Amma biz onların ölüm cəzasından keçirik. Deyin ki, şəhəri bəzəsinlər. Bütün Misirdə bu qələbəni şadlıq və şənliklə qeyd eləsinlər. Ana, ana, mən acam. Bir əncam çək, Yahuda. Bu uşaq acdı. Dizlərini qucaqlayıb qəm çəkməyin nə faydası var? Axşama dək səbr elə. Gündə bir dəfədən artıq yemək yeməyimizə imkan yoxdur. Uşaq belə sözləri başa düşmür axı. O acdı. Çalış onu başa salasan. Başqa yolu yoxdur. Salam, Navi. Salam, Benyamin. Nə olub? Yol azmısan? Yox. Məni atamız göndərib. Ged, oğlum. Ged, oyna. Zarafat eləmə, qardaş. Atanın bizlə nə işi var? Bilmirəm. Bircə buyurdu ki, qardaşlarını bura çağır. Özü dedi ki, bizi onun yanına çağırasan. Dediyim kimidir? Ata neçə illərdir ki, bizimlə danışmır. İndi nə baş verib ki? And içə bilərsən ki, ata özü bizi huzuruna çağırır. Sizə yalan deməyəcəm ki. Deyin görüm, niyə şübhə eləyirsiniz? Ata sizi gözləyir. O birilərinə də xəbər verin. Qəhat, Yamuyin, əmlərinizi çağırın. Tez olun. Yoxsa Yusif adlı köhnə yarasının üstünü qopartmaq istəyir. Yusif yara deyil, bir kədərdir. Bir dərddir ki, siz atamızın canına salmışsınız. Mənim nə nəsihət dinləməyə hövsələm var, nə də tikanlı sözlərə dözümüm. Bir-birimizlə mübahisə eləməkdən səkədə görək atamız nə deyir. Hər halda mən xəbərimi çatdırdım. Gəlib gəlməmək öz işinizdir. Səbr elə, birlikdə gedək. Sakit ol. Sakitləş. Mənim əzizlərim, iki tayfa dünya və ahirətdə xeyir görməz. Saadətin nə olduğunu bilməz. Sizlərdən hansınız həmin iki tayfanın nə cür şəxslər olduğunu deyə bilər? Baba, mən deyim. De, oğlum. Öz ata-analarına hörmət eləməyən və onlara əziyyət eləyən şəxslər. Afərin, oğlum. Sən kimin oğlusan? Mən Lavinin oğluyam. Aa, sən qəhatsan. Afərin, düz dedin. Yaxşı,
Bəs dünya və axirət xeyrini görməyən tayfa kimlər oldu? Bunu kim deyə bilər? Babacan, onlar mən deyim. Bax, səni tanıdım. Sən əş bilsən, Binyaminin oğlu. De görüm. Böyülərə hörmət eləməyən şəxslər. Afərin oğlum. Böyülərə hörmət eləməyən. Bu böyüklük istər elm iman cəhətdən olsun, istərsə də yaş və qocalıq cəhətdən. Əgər hörmət eləməsələr, dünya və axirət xeyri görməzlər. Mən öz peyğəmbərlərinə və qoca atasına hörmət eləməyən şəxslər üçün nigaranam. Allah onların aqibətini xeyir eləsin. Salam olsun Allahın nəbisinə. Salam olsun Allahın peyğəmbərinə. Salam olsun Allahın peyğəmbərinə. Salam olsun Allahın nəbisinə. Salam olsun Allahın peyğəmbərinə. Salam ata. Allahın salamı olsun hamınıza. Hamı gəlib? Bəl ata. Bu çətinlik və qıtlıq bir nemətdir. Buna baxmayaraq mən gələcəyin işbin görürəm. Amma sizin kimi bir dəstə tənbəl və süst adamlar üçün yox. Ata, biz az qala ölürük. Bunlarınsa heç vecinə də deyil. Sizə nə olub? Nə vaxtacan dizlərinizi qucaqlayıb qəmə batacaqsınız? Axı sizlər özünüzü kişi hesab eləyir və hərəniz bir ailənin başçısısınız. Əlinizi əlinizin üstünə qoyub ailə üzvlərinizin bir-bir ölümünün şahidi olmağınızı gözləyirsiniz? Hələ ki ağlımıza bir şey gəlməyib. Əgər kişilərin əlindən bir iş gəlmirsə, bizim əlimizdən nə gələcək? Bir çalışın, hərəkət eləyin. Boş bəkar oturmaq olmaz axı. Amma ata, bütün şəhərlər və ətraf məntəqələr də qıtlığa düşər olublar. Bunu sorğu-sual eləmək lazım deyil. Mən Tacir Məlixadan Misirdə vəziyyətin çox yaxşı olduğunu eşitmişəm. Misirin əzizi çoxlu miqdarda ehtiyat buğda yığıb. Nə qədər dinar və dirhəminiz varsa, yığın və Misirə yollanın. Bəlkə öz ailəniz üçün nə isə tapa bildiniz. Bilin ki, burada oturub dərd çəkmək çətinliyi həll eləmir. Misirə neçə günlük yol olar? Təqribən 20 gün. Az yol deyil. Çarəmiz nədir? Arvad uşağımızın ölümünün şahidi ola bilmərik ki. Birdən buğda olmasa? Əl qolumuzu sallayıb baxmaqdansa heç olmasa cəhd göstərmiş olarıq. Mənim və övladlarımın aclığa bundan artıq dözümümüz yoxdur. Əgər qıtlıq bəni İsrailə bir zərər vursa, mən heç vaxt bunu özümə bağışlamayacağam. Mən hiss eləyirəm ki, atanın bu dəvəti, təklifi və sizi həvəsləndirməsi yeni bir sınaqdır. Ata bilmək istəyir ki, siz bağışlamağa layiqsiz ya yox. Əgər Allahın nəbisi sizi getməyə həvəsləndirirsə, bundan çəkinməyin. Sizin bilmədiyiniz bəzi şeyləri o bilir. Şübhəsiz, sizin xeyriniz onun göstərişlərinə itaat eləməkdədir. Gedin. Yola çıxmağa hazırlaşın. Dublyajın rejissoru Emin Abbasov, tərcümə edənlər Süleyman Fərzəliyev və Könül Cavadova. Redaktor Teymur Quliyev, səs rejissorları Orxan Ağalarov və Vüsal Həsənov. İnzibatçı Xeyrulla Zeynalov, dublyajın direktoru Süleyman Fərzəliyev və Emin Abbasov. Filmi dublyaj etdilər İlham Əskərov, Həmidə Ömərova, Elşən Rüstəmov, Kazım Abdullayev, Şəfəq Əliyeva, Pərviz Bağırov,
Məmməd Səfa, Natəvan Qeybani, Gülnarə Zülalova, Fərqanə Quliyeva, Pərviz Məmməd Rızayev, Rövşən Məmmədli, Qədir Mirzə, Cəlal Məmmədov, Vüsal Murtuzəliyev. Film 2009-cu ildə Sinesalam Kinostudiyasında dublyaj olunub.